İndi vaxtilə mən onu demişdim, sonra onu Polqobuldu təkrar da təkrarlamışdı. Ancaq ay mənbə istinad etmirə, bölgədə Gürcüstan yoldur. Hı. Ermənistan ələtdir. Azərbaycan isə mükaffətdir. Və bu bölgü var və təbi Azərbaycandan daim nəsə istəyirlər. Ermənistanı ki, ələt kimi istifadə etmək üçün şişirdirlər, Gürcistanı da daimi əllərində saxlamaq istəyirlər, ona görə ki, Gürcistan əldən çıxdığı halda, demək olar ki, Azərbaycan da, Ermənistan da, Mərkəzi Asiyada tam şəkildə, eee, heç də qərbin xoşuna gəlməyən qüvvələr arasında qalır. Yəni Rusiya, İran